Bir çox insanın el arasında artıq ət kimi adlandırdığı anginalar insan orqanizmində mühüm rol oynayır. Bu badancıqlar bir problem yaratmırsa, iltihaplaşma olmursa, mütəxəssislər onların əməliyyatını dəstəkləmir. Ağız boşluğuna daxil olan infeksiyanı ilk növbədə boğazdakı ət badancıqlarının toxumaları tutur. Bundan sonra infeksiyaya qarşı mübarizə yaranır. Orqanizm öz-özünü tənzimləməyə başlayır. Məhz bu səbəbdən də həkimlər anginaları vaxtından tez və yaxud da lazımsız yerə kəstirməyi doğru bilmir. Uşaqlar böyüdükcə boğazdakı anginaların həcmi getdikcə kiçilir. Böyük insanlarda artıq orqanizm bu badamcıqlar olmadan da öz-özünü tənzimləyə bilir. Damaq badamcıqları digər bizdəki badamcıqlar kimi immun sistemdə rol oynayır. Damaq badamcıqların lazımsız şəkildə kəsilib atılması tamamilə qadağandır. Hər bir orqan kimi bunlar bizə lazımdır, immun sistemdə rol oynayır. Ona görə lazımsız şəkildə buna ehtiyac oldu olmadı. Həkimə gedib də demək ki, mən boğazımda ətlər var, bunu kəsin. Belə şəkildə mövzulara müraciət etməyin, olmaz, tamamilə qadağandır. Onu həkim lor cərrah baxıb qərar verməlidir. İnsanda ildə bir neçə dəfə iltihablaşma problemi varsa, ancaq bu zaman əməliyyatı keçirmək doğrudur. Əgər tez-tez infeksiyalaşma olursa, ildə 3-4 dəfədən artıq angina təkrarlanan anginalar olursa, oynaqlarda ağrı olursa, ürək nahiyəsində ağrılar artıq başlayıbsa, bu deməkdir ki, artıq xroniki tonzilitin ağrılaşmalarıdır bunlar. Bu zaman əgər o mərhələyə qədər çalışıb, əgər ildə 2-3 dəfədən artıq anginalar təkrarlanırsa, çalışıb o zamanda artıq damaq badamcıqlarını cərrahi yoluna götürmək lazımdır. Qeyd edək ki, badamcıqların cərrahi üsulla götürülməsinə xüsusi tibbi göstərişlər olmalıdır. Angina səbəbindən yaranan ürək problemləri vaxtında müalicə olunmasa, ciddi fəsadlar yaradır. Oynaqlardakı qüsurlar isə əlilliyə qədər gətirib çıxara bilir. Şahnun Qasımova, Səbuhi Mustafayev, STV Xəbər.